Şəhid Qurbanov Xəqan Daşqınoğlu son mənzilə yola salındı. 15 sentyabr 2022-ci il tarixdə Ermənistanın Azərbaycan Respublikasının ərazi bütövlüyünə qarşı yönəlmiş təxribatının qarşısını alarkən, qəhrəmancasına şəhid olan silahlı qüvvələrin müddətdən artıq həqiqi hərbi xidmət hərbi qulluqçusu Qurbanov Xəqan Daşqınoğlunun doğulub boya-başa çatdığı Abad kəndində izdihamlı dəfn mərasimi keçirilir. Allahu Ekber. Milletimiz həmişə xoşbəxtlik içində yaşasın.
Allahu Ekber. Allahu Ekber. Allahu Ekber. Esselamu aleyküm ve rahmetullah. Götüreyin kardeşler. Allahu Ekber. Allahu Ekber.
Yol verin. Aranı açın. Kırağa durun. Kırağa durun. Gel. Ortadan çık kırağa. Götür. Sen düş oraya. Gel oradan götür. Gel. Gel. İhtiyatla canlarla düş oraya. Sen daha et. Belki çok rahat. Daha da düşün kırağa. Ondan yok. Kuşakta, kuşakta. Kuşakta açın. Bismillahirrahmanirrahim. Bismillahirrahmanirrahim. Yasin. والقرآن الحكيم إنك للمرسلين عليهم تنزيل العزيز الرحيم
Kardeşler, Gülleri getirin, gülleri. Kul yuhyiya allazi enşaaha evvele merra. Gülleri ver. Gülleri ver. Babişi gülleri ver. Amin. Allahumma gfir li ve lehu ve lil mu'minina cemia. Amin. Suretin lillahi ta'ala al-Fatiha. Kardeşlerim, indi inşallah arana açılır. Rayon rehberliği burada iştirak edir. Ağtaşdan, qonşu rayonlardan 10 mindən artıq adam bu dəfində iştirak edir. Ona görə arxaya açın, araları açın. Daşqın oğlunu son mənzilə yola saldı. Hamınızın bildiyi kimi şəhidimiz 12-sindən 13-ünə keçən gecə erməni təxribatçılarının Azərbaycan mövqeylərinə haincəsinə, basqının nəticəsində qəhrəmancasına vuruşub şəhid olmuşlar. Hamınızın adına şəhidimizə Allahdan rəhmət diləyirəm. Qaqan balamızın timsalında bütün şəhidlərimizə Allah rəhmət eləsin. Amin. Ali Başkomandanımız, Cənab Prezidentimiz öz təziyyə çıxışında, başsağlıq çıxışında qeyd etdi ki, şəhidlərimizin qanı yerdə qalmadı. Həqiqətən də qəhrəman Azərbaycan ordusu erməni daşnaqlarının, xain qonşularımızın qarşısını cəsarətlə aldılar, geri oturtdurdular və çoxlu miqdarda canlı qüvvə texnikasını Ermənistan ərazisindən qoşunlarımızı atəşə tutulan mövqələrin hamısını darmadağın etdi. Məlumat üçün deyim ki, təqribən 350-yə qədər erməni görbəgör olmuşlar. Milyard manatlıqlarla texnika sıradan çıxarılmışdır. Ermənistan ərazisindən açılan bütün atəş nöqtələri hamısı məhv edilmişdir. Çox təəssüflər ki, bu döyüşlərdə Azərbaycanın qəhrəman oğlanları da şəhid oldular. Son məlumatımıza görə 71 nəfər Azərbaycan oğlu şəhid oldu. Allah hamısına rəhmət eləsin. Yeri cənnətli olsun. Sizin adınızdan, dövlətimizin adından, cəmaatın adından, Ağdaş cəmaat adından biz bugünkü şəhidimizin valideynlərinə, əzizlərinə, yaxınlarına, ümumiyyətlə bütün Ağdaş cəmaatı hamınıza başsağlığı veririk. Allah rəhmət eləsin. Allah ailəsinə səbir diləsin. Şəhid hamımızın şəhidi. Qəhrəmanlar, şəhidlər ölməyib. Onlar hamısı ürəyimizdə, dövlətin, vətənin həmişə yadından çıxmayacaqdır. Mən bugünkü izdihamlı bu məclisə baxdım. Həm çox kədərləndim, həm də fəxr elədim ki, siz cəmaat, çox sağ olun, şəhidimizi belə hörmətlə, izzətlə yola saldınız. Allah hamımıza kömək olsun. Allahdan arzumuz budur ki, bir daha elimiz, obamız şəhid görməsin. Amin.
Azerbaycan ordusuna eşk olsun. Yaşasın Azerbaycan askerleri. Yaşasın Azerbaycan ordusu. Bir daha hamının adını. Fegan balamızın. Ruhu şad olsun. Yeri cenneti mekan olsun. Amin. Amin ya Rabbi. Allah rahmet eylesin. Allah rahmet eylesin. Kardeşimiz, sabır dileyelim. Allah size, bütün aile üzvlerinize çoklu çoklu sabır versin. Görürsünüz halkımız sizin arkanızdadır. Bu kadar izdiham, bu kadar insanların, tabii ki hamısının yüreği yanı. Güzel kahraman balamız dünyasını değişti. Ama ne etmek olur? Muharibə şehitsiz olmuyor. Hatta bizim indi hala məlumatımız yoxdur. Ne kadar da gazilerimiz var. Allah onlara da şefa versin. Amin. Onu duyuruyoruz. Hamınıza çok teşekkür ederiz. Bir daha bu kahraman balamızı heç vaxt unutmayacak ve yadımızdan çıkartmayacak. Allah rahmet eylesin. Amin. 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 Aziz başlıca Azerbaycan xalqı. Növbəti dəfə düşmənin təxribatı baş verdi. Sentyabr ayının 12-sindən 13-ünə keçən gecə. Müzəffər Ali Başkomandanımız, Prezident Cənab İlham Əliyevin rəhbərliyi ilə rəşadətli ordumuz, güclü ordumuz, qüdrətli ordumuz, namuslu qeyrətli bizim gənclərimiz, əskər və zabitlərimiz, xalqımızın birliyi, ordumuzun gücü qüdrəti qarşısında düşmən tab gətirə bilmədi. Təxribatların qarşısı qətiyyətlə alındı. Bir daha düşmənə göstərildi ki, Azərbaycana, xalqımıza, müstəqilliyimizə, dövlətçiliyimizə əl uzadanların əlini dərhal kəsəcəyik, dil uzadanların dilini dərhal kəsəcəyik və bundan sonra bütün təxribatların qarşısı qətiyyətlə alınacaqdır. Əlbəttə ki, bu təxribatların qarşısında fədakarlıq nümayiş elətdirən bizim əziz və müqəddəs şəhidlərimiz oldu. Allah hamısına rəhmət eləsin. Onların qanı, canı bahasına bizim torpaqlarımız bugün qorunur, saxlanılır. Müstəqilliyimiz, suverenliyimiz qorunur. Və bundan sonra da hər zaman belə olacaqdır. Əlbəttə ki, şəhidlərimiz ölmür. Hər kəs yaddan çıxıb keçəcəkdir. Amma şəhidlərimiz 10 illiklər keçəcək. Əsrlər keçəcəkdir. Azərbaycanın tarixində əbədi olaraq yaşayacaqlar. Şəhidlərimiz bizim müqəddəs yerimizdir. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Əzizlərinə, yaxınlarına, bütövlükdə xalqımıza baş sağlığı diləyirik. Bundan sonra Allah Taala xalqımıza heç vaxt müharibə qismət eləməz. Allah rəhmət eləsin. Buyur. Əziz qardaşlar, taleyimizə ən şərəfsiz, ən alçaq, ən murdar coğrafi mövqeyə görə qonşular düşüb, yəni ermənilər düşüb. Yəni onların xain qonşularımız torpaqlarımıza göz dikib, vətənimizə göz dikib, namusumuza göz dikib. Və əlbəttə rəşadətli ordumuzun qələbəsini həzm edə bilməyiblər və həmən yüksəkliklərdə hərbi bazalar qurulurlarmış. Yəni təxribat xarakterli hərəkətlərə yol verilərmiş və gələcəkdə aparılan işləri kölgə altına salmaq və təhdid etmək kimi məkirli hiləgər planları var idi. Və lakin hörmətli cənab Ali Başkomandanımızın rəhbərliyi ilə rəşadətli Azərbaycan ordusu düşmənin texnikasını, hərbi bazalarını darmadağın etmişdir. Canlı qüvvəsini darmadağın etmişdir. Bütün hərbi qurulmuş baza infrastruktur məhv edilmişdir və ərazinin vacib sahələri ələ keçirilmişdir. Və əlbəttə ki, belə bir şərəfli misiyanı yerinə yetirərkən qəhrəman övladlarımız, qəhrəman qardaşlarımız ən şirin şey olan canı o canından da keçmişdir. Və bugün Qurbanov Fəqana da ən yüksək ad vətən uğrunda, torpaq uğrunda, dövlət uğrunda canından keçmək və şəhid adı qismətiymiş. Yəni qisməti də seçmək olmuş. Bir daha var olsun bizim qəhrəman oğlanlarımız. Yəni burada bildirirəm ki, hər birimiz vətənimiz uğrunda canımızdan keçməyə hazıram. Şəxsən mən öz payıma da hərbi peşəsini seçmişəm və vaxtıkən səngərlərdə də olmuşam. İndi qismət nə cürdürsə elə də olur. Canımız qurban olsun vətənə, var olsun xalqımız, cəmaatımız, dövlətimiz, prezidentimiz. Bir daha baş sağlığı verirəm mərhumun valideynlərinə və icazə versəz Qurbanov Fəqanın
Fakası burada iştirak edir. Fəqan, özür istəyirəm. Bu bayrağ uğrunda Daşqan Fəqan canından keçdi. Bu əbədi xatirə kimi xalqımızın, dövlətimizin qürur mənbəyi olan dövlət bayrağımızı sizə təqdim edirəm. Eşk olsun Azerbaycan askerine. Amin. Allah şehirlerimizin ruhu. Şehitler ölmez, vatan ölmez. Şehitler ölmez, vatan ölmez. Şehitler ölmez, vatan ölmez. Şehitler ölmez, vatan ölmez. Tekbir. Allahu ekber. Allahu ekber. Allahu ekber. Allah sizi. Kardeşler, Allah her birinizden razı olsun. Çok sağ olun. Burada bir daha deyirəm, 10 mindən artıq adam iştirak edir. Evlad, bizim bu Xəqan balamız bir evdən getmədi, bir eldən getdi. O artıq evin balası deyil, elin balasıdır, elin evladıdır. O bizim ziyarətgahımızdır, bizim ant yerimiz olmuş olacaqdır. Biz qurur duyuruq ki, bizim belə evladlarımız var. Allaha çox şükür, nə qədər belə evladlarımız var? Vətənimiz bölünməyəcəkdir. İnşallah. Resulullahın bir kəlamı var. Deyir ki, iki göz var ki, ona cəhənnəm odu toxunmaz. Hansıdır soruşulduğu zaman Allah Resulü deyir ki, aynun vəqət min xəşyətullah. Allah qorxusuna ağlayan göz və bir də aynun təhrisu fi səbilillah. Allah yolunda elini, obasını, vətənini, xalqını qoruyan göz sahibi olan əskər. Bugün bizim evladımız o gözüylə, canıylə, qanıylə şəhid oldu, vətən yolunda canını verdi. Candan qiymətli nə var, qardaşlar? Bu insan bunu vətəni yolunda fəda elədi. Məkanı cənnətdir, məkana ali olsun. Bir daha Daşqın qardaşa gözün aydın olsun deyirəm ki, sənin oğlun şəhiddir. Bütün peyğəmbərlər İslam dinində, peyğəmbərlər belə demiş ki, kaş ki mən dünyaya gələm, və şəhid olaydım söylüyor. Ona görə deyirəm ki, sən qurur duyacaq bir valideynsən, qururlu bir atasan, hər zaman başın dik gəzəcəkdir. Cənab başçı da söylədi, bir daha xalqımıza təşəkkür eləyirəm, gəlib əziyyət çəkdiyiniz üçün, burada iştirak elədiyiniz üçün, sizi heç kim məcburən bura gətirməyib. Bütün xalq könüllü şəkildə o kənddən, bu kənddən, qonşu rayonlardan gəlib burada iştirak edən bizim namaz qılan qardaşlarımız var. Allah hər birinizdən razı olsun. Məkanı uca olsun. Sizə də bir daha təşəkkür edirəm. Daşqın qardaş, məqamı oğlun alidir. Ən ali bizim başımızın üzərində hər zaman tutduğumuz bayraq sənin əlindədir. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Zəhmətinizi halal edin. Amin. Allahümə qfirli və ləhu və lilmuminə cəmiyyə. Allahümə təqəbbəl şəhidinə minnə. Lillahi tealəl fatihə. Allah rəhmət eləsin. İndi onu qoya bilərsən. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Bəli, bəli, üstünə. Bu şey yəni ölkəsində. Bura söylə. Otur tam çıxır. Ayağına. Gəl. Oldu. Yolu rahat kılları koysun. İndi yolu açan kardeşler, yolu açanın səbirini. Bundan qəhrəmancasına keçən əziz şəhidimizin müqəddəs ruhunu salamlamaq məqsədi ilə şəhid salam duruşu. Ol! Rahat! Məkanı cənnət olsun. Amin. Allah ailəsinə görmə sabır versin. Bu sizden devam edin. Camaklı ziyaret edin. Odur eyli, od nefesli.
Azerbaycan, torpağına canım kurban.